Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Rusiya Tu-95 strateji bombardımançı təyyarələrdən atılan 11 ədəd qanatlı raket və 32 ədəd şahid tipli pilotsuz uçuş aparatları ilə Ukraynaya hücum edib. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə 7 raket və dronların hamısı vurulub. Xarkovda raket hücumu nəticəsində 7 nəfər xəsarət alıb. Mülki infrastruktur obyektlərinin zədələndiyi, bəzi yerlərdə yanğınların qeydə alındığı bildirilir. Rusiya Müdafiə Nazirliyi öz növbəsində Azov dənizi üzərində Birləşmiş Ştatlar istehsalı olan 8 ədəd ATACMS operativ taktiki raketinin Qara dəniz yaxınlığında isə 8 PUA və 2 dəniz dronunun vurulduğunu açıqlayıb. Bundan əlavə Müdafiə Nazirliyi məlumatına görə Krasnodar diyarı üzərində 5 ədəd PUA hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Rusiyanın nəzarətindəki Kırım yarımadasında da partlayış səsləri eşidilib. Yarımada üzərində vurulan raketlərin qalıqları iki bərəni zədələyib.